Mən Qasımov Canəli 4 asrın şagirdi Xocalı haqqında seyir yazım. Sərt gəldi fevralın 26-sı, alqana qərq oldu bulaqlarda su, qəfildən quruldu bu yurdun yası, kimsəyə çatmadı səsin Xocalı. Ud yağdı el düşdü küyə təşvişə, nanalar fəyatda dirəndi əsə, Allah da baxmadı bu haqsız işə, didrədik bir əsiməsin Xocalı. Azadan əl atıb böhtənə şərə, çakallar çıplaşıb hiç gəlib şirə, matəmər bürünür yur birdən birə, ötüşürdük dəmdə yasın Xocalı. Nə görür nələri çəkməyi başın, ud tutdu o gecə turbağın daşın, tək qalmış ananın gözünün yaşın, bəstəcə quruldum kəsin Xocalı.